Göygöl Metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 17 avqust saat 10:30 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz, lakin Gəncə, Qazax və Şəki-Zaqatala ərazisinin bəzi yerlərində bulutlu, zəif yağmurlu hava şəraiti qeydə alınır. Alınmış külək təsvirlərinə əsasən isə qərb ərazilərində mülayim, şərq-şimal-şərq küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir və bəzi yerlərdə qısa müddətli zəif yağmurlu hava şəraiti proqnozlaşdırılır.